Lerik rayonu Bibiyani kənd sakini Müqəddəs Nəbiyevə məxsus fərdi ev uçmaq təhlükəsi ilə üz-üzədir. Evin xanımı İlhamə Nəbiyeva yaşanan vəziyyəti əks etdirən videonu qaynar nömrəmizə yollayıb. Kadrlardan da göründüyü kimi iki az yaşlının yaşadığı ev həqiqətən də qəzalı vəziyyətdədir. Ailə iddia edir ki, bunun səbəbi 2017-ci ildə yağan güclü yağışlar nəticəsində yaranmış seldir. Evin xanımı ən azı müvəqqəti məskunlaşmaq üçün çadıra ehtiyacları olduğunu deyir. Biz bu şəraitdə yaşayırıq. İmkanımız yoxdur. Biz kasıbıq. Dəfələrlə Lerik rayona müraciət etmişəm. Ev qəzalıdır, yaşamayın. Bəs biz harada yaşayırıq? Yaşamayın bu evdə. Bəs biz harada yaşayırıq? Biz bir zəlzələ olanda biz uşaq bunun içində biz ölərik. Bir dənə əsgər baladır. 4 nəfərik vətəndaşıq bu evdə. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün Lerik rayon icra başçısının müavini Habil Məlikovla əlaqə saxladıq. Habil müəllim sözü gedən ailə ilə tanış olduğunu bildirdi. Belə ki, icra hakimiyyəti həmin evə baxış keçirəndən sonra vəziyyətlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə məlumat verilib. Nazirlikdən hadisə yerinə gələn nümayəndə orada torpaq sürüşməsi baş verdiyini təsdiqləyib. Bundan sonra Nəbiyevlərin evinə Fövqəladə Hallar Nazirliyi, Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin nümayəndəsi gələrək baxış keçirib. Baxışın nəticəsində ailəyə o evdə qalmağın təhlükəli olduğu bildirilib. Habil müəllim qeyd edir ki, ailəyə dəfələrlə oradan köçmək, yaxınlıqda hər hansı bir evdə kirayədə qalmaq təklif olunub. Həmin kirayə haqqının ödənilməsini də icra hakimiyyəti öz üzərinə götürüb, ailə isə bundan imtina edib. Səbəb kimi isə təsərrüfatlarının, mal heyvanlarının bu həyətdə olduğunu göstəriblər. Habil müəllim yaranmış vəziyyətlə bağlı Nazirlər Kabinetinə müraciət ünvanladığını, tezliklə bu müraciətə müsbət cavab veriləcəyinə inandığını da əlavə etdi. İnsan həyatı istənilən əmlakdan daha dəyərlidir. Bunu Nəbiyevlər ailəsi də yaxşı bilir. Ona görə də icra hakimiyyətinin təklifi ilə razılaşmaları daha münasib olar.